Üzülü, üzülü kaldı. Allah. Kaldı üzülü. Dedi yatarsan kızıl güle batarsan kızıl gülün içinde şirin uyku taparsan körpe balam alayla O dəhşəti sözlə ifadə etmək bu gün də çox çətindir. Yaşananlar insanlığa sığmır. Törədilənləri unutmaq mümkün deyil. O günlərin yaddaşlarda açdığı yaralar illər keçsə də hər gün qanıyır, əzab verir. Ermənilər azərbaycanlılara 1988-ci ildə hücum etməyə başladılar. 1992-ci ildə artıq minlərlə azərbaycanlı Ermənistandan qovulmuş. Sovet qoşunları Bakıda qırğın törətmiş. Qarabağın bəzi kəndləri işğal olunmuşdu. Bu hücumlar günü gündən daha çox şiddətlənirdi. İnsanlıq adına qara ləkə olacaq bir soyqırım addım-addım yaxınlaşırdı. Əsrin ən böyük dəhşəti Dağlıq Qarabağda, kiçik bir şəhərdə yaşanacaqdı. O şəhərin adı Xocalı idi. ...936 kvadrat kilometr ərazisi olan üç çayın sahilində yerləşən bu şəhər həm də strateji əhəmiyyətə malik idi. Regionda yeganə havalimanı Xocalıda yerləşirdi. Şəhərdə 7000 insan yaşayırdı. Sakinlər kənd təsərrüfatı və heyvandarlıqla məşğul olardı. Şəhərdə hamı bir-birini tanıyır, dost, mehriban yaşayırdı. Bu balaca şəhər aylardır atəş altındaydı. Fevralın 25-i gün boyunca müharibənin gürültüsünə öyrəşən Xocalıların alışmadığı qəribə bir səssizlik hökm sürmüşdü şəhərdə. Çox sakit bir günüdür. Ölü bir sükut çökmüşdü. Bir dənə güllə atılmırdı həmin gün, bir dənə. Göyün üzü qapqara, sanki hava da bizə xəbər verirdi ki, axırıncı saatlarınızı yaşayırsınız. Yuxarı Finsk evlərdən mənə məlumat gəldi ki, bir BMP keçdi. Heç 5 dəqiqə keçməmiş ikinci məlumat gəldi və məlumatlar başladı. Hər tərəfdən bizə hərbi texnika irəliləyir Xocalıya qarşı. Bütün hər yerə telefonla, rasiyalarla məlumat veririk ki, bizə qarşı hücum gəlir. Kömək, kömək eləyin. Bu mühasirə halqası 3 saata yaxın davam elədi. Gecə saat 11-in yarısına qədər, bax, belə təxminən davam elədi. Eyni dəqiqədə komanda verildi. Bütün hərbi texnika eyni zamanda Xocalının üzərinə atəş açmağa başladı. Hücum başlayanda qadınlar və uşaqlar zirzəmilərə girdi. Bu sığınacaqlar da onlar üçün təhlükəsiz deyildi. Gördülər ki, uşaqların, çocukların səsi gəlir. Onda dedilər ki, burada qadınlar var. Atdılar həmən padvala. Yaralanan da oldu, ölən də oldu. 4 dənə çocuq idi, qucağıma almışdım.
keçmiş Sovet İttifaqının 366-cı alayını və erməni hərbiçilərini nə körpə çığırtısı, nə də ağ bayraq dayandıra bildi. O da qoca dedi, belə ağalaq da şeydə ermənilər, yəni çocuqlara deyilməsinlər. Burada elə oradan pirəkənin ağzına yıxıldı, gəldi ayağımıza düşdü, meyit gəldi təpiyinə belə, həm təpiyinə, həm avtomatına nətər vurdusa, elə bir gözlərim qaraldı, qulağımdan qan gəldi. Ağzımdan dişlər töküldü, ana dişlərimlə bir tənə qalmadı. Elə ilk hücumda onlarla insan ölür və yaralanır. Erməni silahlılarından xilas olmağa çalışanlar Qarqar çayını keçib meşəyə doğru qaçır. Fevral ayının buz kəsən soyuğunda yarı çılpaq islanmış insanlar ölümlə savaşırdılar. Onlardan biri də Xocalı icra başçısı Elman Məmmədov idi. Qısa bir müddətdə Xocalı yanır. Evlər partlayır, göyə qalxır, insanlar ölür. Xocalının qırmızı alovu göyə qalxır. Ağdamdan bizim aramız 16 kilometrdir. Ağdamdan görsənirmiş o alov. Baxırsan, hər yer alov, güllənin işıqları, qıpqırmızı. Məcbursan, yerinə sürünəsən. Mən sağ ayağımdan güllə yarası almışam. Mən huşumu itirmişəm. Şəhərdən çıxmağa başladıq. Çıxmaq üçün Qarqar çayını keçməlisən. Fevral ayıdı, dağ çayıdı, buzlu su, meşə qar. Evindən qaçıb çıxan insanlar, qadınlar, körpələr, ayaq yalın, paltarsız filan. Təsəvvür edirsiniz mi? Meşənin içi ilə, o çör-çöpün, daşın, tikanlığın içi ilə qışın günü qarın içində piyada yermək nə deməkdir? Və gecənin qaranlığında ayağının altını görmürsən ki. O dəhşəti təsəvvür edin. Açılan səhər özü ilə daha da böyük dəhşət gətirdi. Üzünü qaldı. Allah. Qaldı üzünü. Ay Allah. Deməsin, orada post var bilim. Orada güllə boran elədilər, qırılan qırıldı, qalan nə bilim. Hər bir tərəfə, o dərələrə yomalandı. Bir gözümü açdım və dəhşətli bir şey gördüm ki, ay Allah, nə qədər burada cəsəd var, nə qədər insanlar qırılıb. Mən onda bildim ki, erməni həqiqətən məhşidir. Qətliam dağların ətəyində də davam etdi. Orada bir yaşından 80 yaşına kimi insanlar, uşaqlar, yaşlılar vardı. Və bir ana qaçır, ana qaçır, cavan gəlindi. Balaca uşağı var qucağında. Qadın güllə yarası aldı, çiynindən yıxıldı. Uşaq qışqırır, mama, mama, dur deyir. Uşağı da orada güllələyirlər. Uşaq da anasının qucağındır, bax, yanında. Anasının cəsədin üstündə uşağın cəsədi yıxılır. Ölümdən xilas olmağa çalışan onlarla qadın, kişi və uşaq ermənilərə əsir düşdü. Əsirləri sürüyə-sürüyə, təpiklə döyə-döyə naməlum istiqamətə aparırdılar. Onlardan biri də 27 yaşlı, 4 uşaq anası Mehriban Bəkirova idi. Mehriban qucağındakı 3 günlük körpəsi və digər 3 uşağı ilə birlikdə çox çətinliklə yeriyir. Üç gün əvvəl dünyaya uşaq gətirən ana elə vəziyyətdə idi ki, körpəsinin qucağından düşdüyünü belə hiss etmir. O çocuğum düşmüşsə xəbərim yoxdur. Çocuqlarım da ağlayır, kimisi acdır, ətmək istəyirlər, kimisi su istəyirlər. Mən ona o şeydə hardan tapım. Gecə sabah açan biz yol getmişik də orada. Rusiyadan gələn bir Çexiyalı jurnalist bir neçə saat sonra uşağı yarı donmuş vəziyyətdə tapıb anasına təhvil verir. Dedilər ki, bu çocuq kimindirsə, çocuğun da qıçları beləcə çıxmışdı. Də əl, ayaqları buz idi, donmuşdu çocuq.
3 günlük körpə qadın nətər olar, halsızam, çörəksizəm, yəni çocuklarımı bilmirəm neydi. Gətirdi işte onu da göstərdilər ki, bunun da adiyalı açdılar ki, uşaqlığı çıxırlar. Şaxtada donan 3 günlük körpə sonradan düz 21 yaşına qədər xəstəliklə mübarizə apardı. Amma həmin gecədə yaşananlar onu 21 ildən sonra haqladı. Anası onu hələ də 3 günlük donmuş körpə kimi xatırlayır. Qızı heç gözünün önündən çəkilmir. Hər il gələndə uşağım gözümün önündən çəkilir. Erməni əskərlər Xocalı və ətrafında soyqırım törədirdi. Hər tərəf qan və meyidlə dolu bir meydana dönmüşdü. İnsanlıq adına daima utanc olacaq hadisələr erməni hərbçilərinin əsir düşərgələrində yaşanırdı. Namusumuza da dəqdilər, hamilə gəlin qarını çırdılar uşağı bir tərəfə, qarının içinə pişik balasını bağladılar bilə qarına, gəlin orada partladı öldü. Quranını şey edib, əlimizi tutuyorduk Allaha ki, bizə bir şey etməsinlər. Nə Qurana baxdı, nə imanımıza baxdı, gəlinimizə toxunmaq, tərbiyəsi işlərinə məşğul edir. Hamının gözünün qabağında da hər cür şey edir o qızım, nə deyim. Dürdanə və Elşad, Ağayevlər ailəsindən olan bu gənc bacı və qardaş da əsirlər arasındaydılar. Əsirlərin dəyişdirilməsi zamanı Dürdanənin xilas olma imkanı yaransa da, o qardaşını əsirlikdə qoyub getmədi. Cəzası isə çox ağır oldu. 8 gün mən orada döyüldüm, təhqir olundum, amma səsimi çıxarmadım. Amma həmin vaxtda yan otaqlardan səs gəlirdi. Çünki mənim qardaşım divarın o yüzündə, orada döyürdülər. Mənim dərdimi çəkməsini istəməzdim ki, mənim oradakılar da belə düşünərdi ki, bizim ana bacımız da orada qışqıranlar. Stol qıçaları vardı, dəmir kimi stol. Onlarla, avtomatın qurumdaydı, mənim ağzım avtomatın, onunla belə vurmuşdu dodağımı. Başımı o qədər avtomatla döyürdü, qundağı ilə döymüşdülər. Mən buradan yuxarı belə lütdürdülər, uzadırdılar yerə, kürəyimizə. Dubinka ilə, nə bilim, armaturla, tapansan deyir, kimsəsinin başına, gözümüzün qabağında. Məni bir gün 7-8 nəfər döydü. Huşumu itirmişəm. Huşumu itirmişəm və ölmüş kimi olmuşam. Mənim nəbzimə baxıblar və ürəyimə baxıblar ki, ürəyim döyünmür. Nəbzim də yatıb, ürəyim də yatıb. Döyüntü yoxdur ürəyimdə. Götürüb məni atıblar bayıra, küçəyə, zibillərin üstünə. Və mən bir gecənin bir vaxtı ayılmışam və elə bir yuxudan durmuş kimi oldum ki, amma yadıma heç nə gəlmir. İstədim kipriklərimi, gözümü açım, kipriklərim açılmadı. Nə bilim, mən burada neçə saatlarla ağzımı, barmağımı soxub, öymüşəm və ağzımın suyuna kipriklərimi açmışam. Dedim mən qardaş, ya ölsəm də burada qardaşımdan öləcəm, çıxsaq da bir yerdə gedəcək burada. Ölüm düşərgəsində Dürdanə və Elşad kimi bir ata və oğul da həyatlarını həmişəlik dəyişəcək əzablar yaşayır. Yaşar Əli Məmmədov və 6 yaşlı oğlu Sirac. Ataya uşağının gözü qarşısında işgəncələr verilir. Mənə döyəndə gəlirdi. Atam öldürməyin, ay ermənilər, qadanız alın, mən atam öldürməyin, bax Allah haqqı, nə tər edirsə uşağı şildənə vırırlar. Mənim bədənim qırıq-qırıqdır.
qabırqalarım, bax çinlərim də qırıq-qırıqdır. Burnumu avtomatın qumlarla qırıblar. Bax yandırıblar buranı. Şeylə, dəmir şeylə qızdırıb gətirib basırlar. Belə yan işgəncə verirlər. Bu işgəncə günlərlə davam edir. Mənə saldı bir otağa, otaqda da qandı otaqdı. Bax, həmin orada mənə 7-8 dənə erməniydi, bayaq idi. Gəldilər, başladılar şey, işgəncə verməyə alırlar. O da pis işgəncə verirlər, mənə uşum gedər, məni götürüb aparırlar şeyə. Kepəcədə aldım ki, başım şeydədir. O, oğlum belə yatıb, oğlumu şeyin üstə qoyublar, dizin üstə qoyublar. Bir işgəncə bitir, digəri başlayırdı. Qadın, kişi, yaşlı, uşaq, əskər, fərqi yox idi. Ölüm düşərgəsində əsir olmaq ölməkdən daha çətin idi. Hamilə qadını yarıf qardım uşağı çarınız yataqmışdılar. Həmişə də onlar içkili olardılar, spirtli içki qəbul edərdilər. Orada mən olduqca çox işgəncə verdim. Bir dəfə mən apardı Yeni Xan kəndində bir evdə. Siz təsəvvür eləyin, qışın günü lüt bədənə buz kimi suya girmək. Bum buz. Sudan çıxartdı məni zəncirlə döydü. Bir dəfə Dürdanəni doğulub böyüdüyü evə aparır, orada olmazın işgəncələrini verir, təhqir edirlər. Həmin vaxt Dürdanə dağılmış evlərini son dəfə görür. Bir anlıq gözlərimi yumdum, onu düşündüm ki, mən ağ bir gəlinlikdə oradan gəlin götürüm. Bilirsiniz nə qədər acıdı, bilirsiniz nə qədər ağırdı. Yəni, 20 yaşım var idi. Mənim bütün arzularım puç oldu. Günlərlə davam edən işgəncədən sonra Dürdanə və Elşad azad edildilər. Bu sadəcə fiziki azadlıq idi. Onlar həyatları boyu o günlərin əsiri olaraq qalıblar. Ruhlarındakı yara, bədənlərindəki işgəncə izi onları bu gün də rahat buraxmır. Aləmin yarısı yoxdur, 12 nəfər aləm üzvlərindən yoxdur, qohumlarım yoxdur, bacım yoxdur, əmim oğlu yoxdur, uşaqları yoxdur. Yoxdur. Xocalı soyqırımında 613 azərbaycanlı şəhid oldu. Onların 106-sı qadın, 63-ü uşaq, 70-i yaşlılar idi. ...487 nəfər yaralandı. 1275 nəfər əsirlikdə işgəncələrə məruz qaldı. ...155 uşaq bir və ya iki valideynini itirdi. 150 nəfərin taliyi hələ də naməlumdur. Bu müharibə yox, soyqırım idi. 7000 nəfərin yaşadığı balaca şəhərdə baş verən dəhşətləri bütün dünya sadəcə izlədi. Qətliamın olması xəbəri cəmi bir neçə mətbu orqanda yer aldı. Soyqırımdan sonra yazılan bir kitab illər sonra həqiqətin sübutu oldu. İngilis jurnalist
Thomas Deval'ın Qarabağ kitabında o zaman Dağlıq Qarabağın erməni müdafiə qüvvələrinin rəhbəri 2008-2018-ci illərdə Ermənistanın prezidenti olan Serj Sarkisyanın müsahibəsi yer alır. Sarkisyan dinç əhaliyə qarşı törətdikləri cinayəti müsahibədə açıq şəkildə etiraf edir. Xocalıdan əvvəl azərbaycanlılar bizi ciddi qəbul etmirdi. Ermənilərin dinc insanlara əl qaldırmayacaq xalq olduğunu düşünürdülər. Biz bu stereotipi qıra bildik. ...17.000 Xocalı sakini bugün doğma yurd yuvalarından uzaqda, 55 fərqli rayonda məskunlaşıb. Xocalı isə bugün azərbaycanlıların uzaqdan belə görə bilmədiyi yerlə yeksan edilmiş şəhərdir. 150 itkinin taliyindən hələ də xəbər yoxdur. Məzarlar və abidələrə sığan xatirələr o soyqırımın simvolıdır. Faciəni, işgəncələri yaşayanların çoxu indi də psixoloji sarsıntılarla mübarizə aparır. O dəhşət, qorxu nəsildən nəslə keçən acı bir mirasdır. Əsirlikdən xilas olunanların bir çoxu yaşamadı. Kimi azadlığına qovuşandan sonra vəfat etdi, kimi ağır yükü daşıya bilməyib, canına qıydı. Həmin vaxt o 1275 ki dirəmin girov düşübdü. O girov düşənlərdən ölən ölüb, qalanlar da məsələ deyək, bəlkə də 99% dünyasını dəyişib. Bir əmimin 4 oğlu girov düşmüşdü. Bir əmim yoldaşı, ondan sonra oğlu girov düşmüşdü. Bir də qaynım girov getmişdir. İndi onlardan heç bir qayıtmıyıb. Bir əmim qayıtdı, bir də oğlu qayıtdı gəldi. Oğlu gələndən sonra özün asıl öldürdü. O vaxt o dəhşəti yaşayan uşaqlar ki var, bugün o qız uşaqları böyüyüblər, ərə gediblər, övlad dünyaya gətiriblər. O dünyaya gətirdikləri övladlar da travmalıdır. Çünki onun anasının canında, ruhunda o qorxu var, o dəhşətləri yaşamaq var, o onun övladına da keçir. Bax, erməni ideologiyası, ermənilərin Xocalıda məqsədli törətdiyi soyqırım buna yönəlmişdi. Vahimə yaratmaq, xof yaratmaq, erməni qorxusu yaratmaq. Bu, sirayət elədi, o biri rayonların işğalına da səbəb oldu. Anamın cəsədi 20 gündən sonra gətirilmişdi. Mən doğma anamın həmən gecə əynində olan paltarların tanımasaydım, bilməsəydim, anamın meydim, mən tanımayacaqdım. 26 fevral 1992-ci il. Bu, azərbaycanlılar üçün adi bir təqvim günü deyil. O faciə Xocalıların yuxularında, ürəklərində, gözlərinin önündə bütün azərbaycanlıların qan yaddaşındadır. Xocalıda ölməmişəmsə, mən burada da ölməyəcəm. Yəni, gec ödəcəm. Mən Xocalıda nəvələrimi böyüdəcəm. Bax, o arzu ilə yaşayır. Mən oradan çıxandan 27 ildir çıxmışam. Allah üçün üzüm gülmür. Hələ indiyənə ki, mən qaqqaca bir dənə gülməmişəm. Məsələn, toylarda mən oynamamışam. Biz ancaq torpağımızı istəyir, başqa şey istəmir. Uşaq olduq. Vətəndaşa baxırsan, ev olur, eşi olur, ailəç olur, hər şey olur. Bir gün baxırsan, heç nəyə yoxdur. Mənim arzum odur ki, Allah Teala mənə ömür versin, gedim Xocalıda ölüm. O gün valideynlər övladlarını, uşaqlar gələcəklərini, gəlinlər gəlinliklərini,
bir şəhər hər şeyini itirdi. Həyat onlar üçün bir də heç vaxt əvvəlki kimi olmadı. İtkiləri bugün onların ruhlarının dərinliklərində yaşayır. Bu fəryad bəzən bir ağı ilə soyqırma səssiz qalan bütün dünyaya yayılır. Xocalılar Xocalını heç unutmur. Ot tutdu o gecə torpağı, daşı. Thank you.